Mayın 25-də Bakı Apellyasiya Məhkəməsində orduya dəstək məqsədilə keçirilən yürüyüşlə bağlı həbs edilən 12 nəfərin məhkəmə prosesi keçirilib. AXCP üzvü təqsirləndirilən şəxslərdən biri olan Telman Seyfullah bildirib ki, bugünkü prosesdə 7 nəfər şahid dindirilib. Onun sözlərinə görə şahidlər yenə də təqsirləndirilən şəxsləri tanımayıblar. Asif Yusufun ilə bağlı, yəni ki, lap bir cavan uşaq var idi. Deyir ki, mən özüm görürdüm Asif Yusufu, hətta orada təkid eləyirdi ki, əvvəl parlamenti götürmək lazımdır, sonra televiziyanı çox doğrudan absurd bir şeydi. Hətta bir etiraz elədilər ki, qardaş, yanlış danışmaq özü də and içmişsiniz ki, düzgün yəni, ifadə verəsiniz də. Belə, yəni, məsələn, Asif Yusufun adını hallandırdılar və prosesə iştirak edən heç birimizi, heç kimi də tanımadıqlarını bildirdilər. Həm də ki, o dediyi yerdə elə mənə durmuşuz, parlamentə girəndə nə vaxt girilib, nə vaxt çıxıb, biz o gəlib, mən şəxsən özüm evdə bilmişəm ki, belə bir hadisə baş verib. Ki, hətta orada polislərdən soruşur filan məsələn, deyir, bayaqları parlamentdə nəsə olub. Yəni, elə bir vəsadət verilməyib günləri. Bir də ki, yəni, əsəb gərginliyindən başqa, Allah heç nə deyil, yəni düzgünlüyə qarşısına qalanda. Növbəti məhkəmə prosesi iyunun 1-nə təyin olunub. Orduya dəstək yürüyüşü ilə əlaqədar həbs edilən 37 nəfərin işinə məhkəmə 3 ayrı qrupda baxır. Onlar barəsində ev dustaqlığı qəti imkan tədbiri tətbiq edilir və hər biri elektron bilərzik taxır.